Salam. Biz bugün verilən şəkildə üçbucaq sayının tapılma qaydasını öyrənəcəyik. Bu tip fiqurlarda ilk öncə nömrələmək lazımdır. Gəlin nömrələyək. Məsələn, 1, 2, 3, 4. 4 dənə bölgünü müəyyən etdik. Sonra isə keçirik. Aşağı hissədən də baxarsınız, yəni yoldaşlar, hər tərəfdə bölgü olaraq 1, 2, 3, 4, 1, 2, 3, 4, yəni ona əsasən, yəni bir tərəfdən qeyd etsəz bəsdir. Gəlin nömrələdiyimiz nömrələri yazaq. 1, 2, 3 və 4. İndi ola bilər sizin fiqurda, məsələn, say olaraq 5 də ola bilər, 6 da ola bilər. Yəni eyni qaydadır. 4-ə qədər yazdıqdan sonra hər zaman 1-in qarşısında bir qeyd edirsiniz. Bundan sonra isə yoldaşlar 1 ilə 2-ni toplayırıq. 1 ilə 2-ni toplayanda nəticə neçə alınacaq? Əlbəttə ki, 3 alınacaq. Sonra 3 ilə 3-ü toplayacağıq. 3 ilə 3-ü toplayanda eləyəcək 6. Sonra 6 ilə 4-ü toplayacaq. 6 ilə 4-ü toplayanda eləyəcək 10. Deməli, yoldaşlar, sağ tərəfdən alınan nəticə, yəni bu yazılan rəqəmləri gəlin yazmağa çalışaq. Bunların cəmini tapacağıq. 1 üzərinə gələk 3, üzərinə gələk 6, üzərinə gələk 10. Yəni bu tip suallarda bu tapılma qaydası daha rahatdır. Yəni bizim daha çox zamanımız, daha çox vaxtımız gedər. Amma bu qaydanı bilmiş olsaz, yəni bu tip sualları çox rahatlıqla asan tapa bilərsiniz. Bunun cəmi eləyəcək yoldaşlar 16, 20. İndi davam edirik. Bundan başqa tək rəqəmli ədədlərin qarşısında olan rəqəmləri də toplayacaq. İndi tək rəqəmli ədədlər bizdə hansıdır? Baxın, biri 1-dir, biri də 3-dür. İndi ola bilər sizin fiqurda əgər burada 5 olmuş olsaydı, 5-in qarşısındakı rəqəmi də toplayacaqdınız. Məndə 4 dənə olduğuna görə tək rəqəmli ədədlər mənim üçün 1 və 3-dür. İndi bunların qarşısında olan rəqəmlər hansıdır? Bunların qarşısında olan 1 və 6-dır. Deməli, 1 və 6-nın da cəmini tapacağam. Bu da eləyəcək mənim üçün 7. İndi sonda hər ikisindən aldığım nəticəni bir daha toplayacağam. 20 üzərinə gələk 7, bu da bərabərdir 27. Yoldaşlar, deməli bu fiqurda 27 dənə üçbucaq var.